Səlim Müslümov həbs edildi. Sabiq Əmək və Əhalinin Sosial Müdafiə Naziri Səlim Müslümov həbs edilib. Unikalor xəbər verir ki, hüquq-mühafizə orqanları tərəfindən keçmiş məmur ciddi korrupsiya faktları ilə saxlanılıb. Qeyd edək ki, Səlim Müslümov Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərovun yaxın kadri kimi tanınır. Kəmaləddin Heydərov Dövlət Gömrük Komitəsinin sədri olduğu dövrdə Səlim Müslümov onun müavini olub. Onu da nəzərinizə çatdıraq ki, Səlim Müslümov Dövlət Gömrük Komitəsinin sədri müavini olduğu vaxtda korrupsiya əməlinə görə həbs həyatı yaşayıb. Sabiq nazir bəraət aldıqdan sonra Dövlət Sosial Müdafiə Fondu sədri, daha sonra isə Əmək və Əhalinin Sosial Müdafiə Naziri vəzifəsində çalışıb. Xatırladaq ki, 2018-ci ildə Prezident İlham Əliyevin imzaladığı müvafiq sərəncama əsasən o vəzifəsindən azad edilib. Həbs xəbərini Səlim Müslümovun yaxınları Unikalorqa təsdiqləyiblər.